Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İsrail raket zərbələri endirib. Oxu24.com haber verir ki, Suriye dövlət mediası ülkenin mərkəzindəki Tartus, eləcə də qərbdəki Hama əyalətindəki Masyaf şəhərinin bir neçə məntəqəsinə İsrail raketlərinin atıldığını bildirib. İsrail mediası qeyd edib ki, Masyafda raketlərin hazırlanması və istehsalı üçün Suriye Müdafiə Sənayesi zavodu var. Yerli sakinlər Suriye radiosuna bu ərazilərdə bir neçə partlayışın baş verdiyi barədə məlumat veriblər. 3 Suriye əskəri də yaralanıb. Suriye ordusunun sözcüsü İsrail'in digər hücumları ilə müqayisədə bugünkü top ateşinin qeyri-adi vaxtına diqqət çəkib. Atışma əvvəllər olduğu kimi gecə saatlarında deyil, sübh vaxtı həyata keçirilib. Bəşər Əsəd rejiminə müxalif olan Londonda yerləşən Suriye İnsan Hakları Müşahidə Qrupu iddia edir ki, İran pərəst qrupların obyektlərinə hücum edilib. Al-Hadat telekanalı həmçinin İsrail Hərbi Hava Qüvvələrinin Suriye ordusunun tərəfindən döyüşən İran yönlü birləşmələrin silah ambarı tərəfindən vurulduğunu bildirib.